Təlim tədris mərkəzində keçirilən tədbirdə çıxış edənlər bildiriblər ki, 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə törədilən faciəyə ilk siyasi qiymət ümumilli liderimiz Heydər Əliyev tərəfindən verilib. Qeyd olunub ki, bugün hər bir Azərbaycanlı 20 yanvar tarixini müstəqillik mübarizəsində ən şərəfli günlərdən biri sayır, şəhidlərimizin əziz xatirəsini ehtiramla yad edir. Heydər Əliyev adına hərbi liseyin kursantları, Naxçıvan Qarnizonu tam orta məktəbinin şagirdləri və Nərgiz Uşaq Baxçasının fidanları ədəb-bədii kompozisiya ilə çıxış ediblər. Sonda hərbi vətənpərvərlik mövzusunda video çarx nümayiş olunub. Əsla, əsas avalımızdan, vətənimizdən üz döndərib ona həyat edir.